Son günlər ölkədə kiber dələduzluq halları durmadan artır. Daxili İşlər Nazirliyi vətəndaşlara müraciət edir. Diqqətli olaq, saxta mesajlara inansaz ciddi maliyyə itkisi ilə üzləşəcəksiniz. Kiber dələduzlar tərəfindən son zamanlar vətəndaşların geniş istifadə etdiyi xidmətlərlə bağlı saxta web səhifələr yaradılıb. Vətəndaşlardan tələb olunur ki, həmin saxta web səhifəyə daxil olaraq öz fərdi məlumatlarını daxil etsinlər. TikTokda bir dənə dostum görmüşdü, onun qabağına çıxmışdı, Kapital Bankdan 250 manat o düşmüşdü, kartındaşı bütün pulları da sonra götürdülər. Tanıdığım yaxın dostlarımdan biri olmuşdu, kart məlumatlarını paylaşmışdı və beləliklə onun kartından təqribən 100 manata yaxın vəsait çıxarılmışdı. Bu insana öz günahlardır. Daha çox vəd verilir ki, daha çox pul qazanılacaq, daha çox yəni faizlə və s. pul qazanılacaq, o da ona inanır. Elektron təhlükəsizlik xidməti də vətəndaşları bu cür hallara qarşı diqqətli olmağa çağırır. Belə ki, şübhəli keçidlər vasitəsilə deməli öz bank kartı məlumatlarını, eləcə də fərdi məlumatlarını qarşı tərəfə ötürməsinlər. Həmçinin hər hansı bir qurumdan, hər hansı bir dövlət orqanından xidmət aldıqda həmin qurumun özünün rəsmi web saytından və yaxud bu xidmətlərin həyata keçirilməsi üçün mövcud olan rəsmi mənbələrdən deməli ödənişləri həyata keçirsinlər. Daxili İşlər Nazirliyi də kiber onlayn talanmalarla bağlı vətəndaşlara müraciət edir. Sosial şəbəkə və yaxud digər internet seqmentləri üzərindən vətəndaşlara şirinlikləndirici vədlər verərək vətəndaşlar hər hansı bir əmələ görə sövq edilərsə, dərhal nazirliyə müraciət etsinlər. Vətəndaşlardan pul istənilirsə, təbii ki, birmənalı olaraq heç kim tanımadığı şəxsə, etibar etmədiyi şirkətə onlayn qaydada ödəniş etməsinlər və əmin olsunlar ki, artıq o şəxsi tanıyırlar və yaxud da şirkəti tanıyırlar. Ondan sonra təbii ki, ödənişi etmək olar. Amma tanımırsa şəxsi və etibar etmirsə şirkətə, birinci dəfədirsə eşidir adını və şəxsi ünsiyyət yoxdursa təbii ki, ödəniş etmək qəti şəkildə olmaz. Əks halda vətəndaşlar kart məlumatlarını saxta hesablara daxil etdikdən sonra ciddi maliyyə itkisi ilə qarşılaşacaqlar. Şəfəq Abbas, Nurlan Şahbazov, Nadir Cəllov, Space Xəbər.